Necə bu itkin düşüb? Sabirabadda 12 may 2024-cü ildə, deməli, Rüxsarə Sabirabadda itkin düşüb. Şəkilə diqqətlə baxaq. Tanıyıb bilənlər varsa 055-101-0147-yə zəng etsinlər. 12 may. Neçə yaşı var Rüxsarənin? Mikrofon üzrə. 27 yaş. Neçə? 27 yaş. 27 yaş. Ailəli idi atacaq? Bəli, 2 uşaq var. 2 uşaq. Bəs ər hanı, uşaqlar hanı? Uşaqlar yəni qaynanası yəni. Qaynanasında. Bu ər evindənmi qaçıb? Bəli, bəli. Bunu döymək, işgəncə vermək. Təhdid, basqı, psixoloji basqı. Dədənən onlar yoxa çıxardıb da. Bəli, bəli. Bu itkin düşmək deyil, bu qaçmaq deyil. Saldılar. Bu o deməkdir ki, döyülmək, işgəncə görən qızı nə qədər işgəncə verib, 100% bu kişinin qapısına gələndə də bu da ailən dağılmasın deyə qaytarıb ər evinə, o da başını götürüb gedib. Boşanmaq. Elə mən də onu deyəcəyim. Düzdür ya, səhvdir. Xeyr. O, özü ayrılmaq istəyirdi, biz də onun arxasını deyirdik. Ancaq onlar qoymurdular, nə sər qoymurdular, yəni nə atırdılar, nə tuturdular. Və beləncək, yəni psixoloq, onlar qorxurdular, yəni ayrılsa evi gedəcək, ev alınacaq, aliment alınacaq. Ona görə də çalışdılar ki, bunu, məsəl üçün, hansı yollarda məkələsinlər, analıq hüququna məhrub eləsin. Belə. Bu şəkil evlilikdən sonraki şəkildir, Xoşqanım xanım. Necə? Bu şəkil evlilikdən sonraki şəkildir. Bu şəkili nə vaxt çəkdiribdir? Bilmirəm, mən onu, yəni... Yox, yəni indi, ay qardaşına, qurban olub, qız sənindir, görüb eləmirsən. Yəni, bunu evlilikdən sonra bu şəkil... Yox, mən başa düşərəm, mən özüm tanımadım onu burada şəkildir. Gördün, indi siz tanımayan... Gəlib evə, qız, sən necə ola bilər ki, sən atasan, sən evlənmək istəmir, yaşamaq istəmir, götür qolundan, götür gətir evlədə. Neynəsin, götürüb də qolundan, deyir ki, qoymurdular, əl evə aldadırdı. Götürürük, yoldaşı qaynanası dartır, aparır, gətirir. Bu da inanıb gedirmiş də. O da ailəsini də. Nə əcəb, yanaqda evlə qatmayıb, başqa yerə qatmayıb. Allah, siz indiyəki maraqlanmam, siz də ona görə də qızınızı tanımışsınız. Həmişə onun yanında olmuşam. Allah verdiyə var, Rüxsarə, Əmir Ağa qızı 12 may 2024-cü ildə Sabirabadda itkin düşüb dostlar. Bir kərə Rüxsarənin belə normal filtrsiz şəkilini atın mənə xaiş eləyirəm.